Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu gün mən sizə qozlu lobya salatı düzəldəcəm. Qozlu lobya salatı üçün deməli lobyamız, qozumuz, duz istodumuz, soğanımız və bir də yağımız var. İndi isə düzəltməyə başlayaq. Artıq yağımı da qoydum. Gördüz, yağımı da qoymuşam. Qadasa burada 50 qram yağ olar. Deməli, lobyalarım hal-hazırda mən ölçümü sizə göstərir. Nə qədərdir? Əziz istəyicilər, mənlə sirkdə qramını istəyirlər, miqdarını istəyirlər. Bu stəkanda, yəni bu 200 ml stəkan olmalıdır. Bax, belə, belə bir stəkandır. Bundan 3 stəkandır, baxın. Mən bunu sizə göstərirəm. Miqdarını. 2 stəkan. Bu da 3 stəkan. Bunu göstərmək istəyirəm sizə. 2 stəkan, 3 stəkan var, 2 stəkan yağ. Əgər 250 qramlıq stəkandırsa, əgər 250 qramlıq onda o zaman yəni onu fərqinə görəcəksiniz ki, böyük stəkan olanda 2 stəkan gedir lobiyə. Belə stəkan olanda isə 2 stəkandan biraz çox gedir və 2 nə qədər lobiyə əlavə ediriksə, o qədər də qoz əlavə edirik. Burada da 2 stəkan qozumuz var. Gördüyünüz kimi, yəni qramla da olanda, siz stəkanla etməyib, qramla, məsəl ki, maqazindən almaq istəyirsinizsə, o zaman əziz izləyicilər, heç nədən, yəni, özlərini itirməsinlər, çaşmasınlar. Yəni, belə ki, əgər 100 qram lobya alırsınızsa, 100 qram da qoz alın. Məsələn, 200 qram lobya alırsınızsa, 200 qram, yəni, belə-belə artırın da, buraq sayını artırın, yəni, eyni dərəcədə olmalıdır. Bu nə qədərdirsə sayır, bu da nə qədərdir. Eynidir, yəni. Daha sonra isə biz soğanlarımızı doğruyuruq. Yəni, burada 2 ədəd soğanımız var. Gördüyünüz kimi, baş soğan var 2 ədəd. Soğanımızı doğruyuruq. Deməli, buna lazım olan ərzaqlar 2 stəkan lobiya, 2 stəkan qoz, duz, 2 ədəd baş soğan, 50 qram yağ. Bu qədər. Əziz izləyicilərim, gördüyünüz kimi tavanı qazın üzərinə qoydum. Yağını əlavə edirəm və sonra da doğradığım soğanları əlavə edək, qızaracaq. Əziz izləyicilərim, artıq soğanlarımı da doğradım. Yağımı artıq qızaracaq. Artıq yağ soğanlarımı bir az qızardıqdan sonra üzərinə lobyanı əlavə edirəm və doğradım yağ soğanda. Mən qozunu necə doğramaq istəsini sizə göstərim. Baxın, belə vəziyyətdə, belə halda doğranılır, çox xırda-xırda. Doğrayacam qozlarımı hamısını. Əziz izləyicilərim, gördüyünüz kimi yaxşı xanda lobyalarını da qovurdum. İndi isə ətikən maşından keçirəcəm. Artıq mən lobyalarını ətikən maşının içərisinə atıram. Siz bir az soyudub da ata bilərsiniz, ısıt da ata bilərsiniz. Necə istəsəl atıram və ətikən maşından keçirəcəm. Artıq gördüyünüz kimi ətikən maşınına keçirəm. Əziz izləyicilərim, keçirdim hamısını, gördünüz. İndi isə bunu əzəcəm. Lobyalarımı gördüyünüz kimi əzdim. İndi isə doğranmış, xırda doğranmış qozlarımı üzərinə əlavə edəcəm. Əziz izləyicilərim, gördüyünüz kimi mən artıq qozlarımı xırda-xırda doğradım, üzərinə əlavə etdim. İndi isə qarışdıracam. Duzunu əlavə edirik. Bir çay qaşığımız. İstəyən zövqə görə istot da əlavə edə bilər. Biraz biz də əlavə edək. Çox az miqdarda. Çox dadlı olacaq inşallah ki. Başlayacağım. Əziz izləyicilərim, artıq lobya salatımız hazırdır. Gördüyünüz kimi. Məni izləməyə davam edin. Hər dəfə bir yeni yeməklərini qarşınıza gələcəm. Hesablarını da altına yazacağım inşallah ki. Muş olsun.
əziz izləyicilərim də mənə baxdığı üçün, izlədiyi üçün hər kəsə öz minnətdarlığımı bildirirəm. Xoş olsun.